Türkiyənin Gəncədəki Başkonsulluğunda 15 iyul Demokratiya və Milli Birlik Günü münasibətilə tədbir keçirilib. Başkonsul öncə Gəncədə fəaliyyət göstərən media nümayəndələri ilə görüşüb. Azərbaycan və Türkiyənin dövlət himnləri səsləndirilib və şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Əlavə olaraq 15 iyul hadisələrini və Türkiyənin inkişafını əks etdirən video çarxlar da nümayiş olunub. Seslerinin gecenin karanlığını deldiği o gece. Ülkemiz için bir dönüm noktası oldu. Şayet bu darbe girişimi başarılı olsaydı, ülkemiz bugünkü bulunduğu konuma gelemezdi. Ne Fırat'ın doğusunda, ne Mavi Akdeniz'de, ne de kardeş Azerbaycan'ın yanında olduğumuz Karabağ Savaşı'nda bu kadar etkili biçimde bulunamazdı. İnşallah bundan sonra da böyle bir süreç yaşanmaz ve Türkiye geçmişte olduğu gibi bugün de gelecekte de geçilmez olarak kalır.